Yuxarıda prezident var. Prezident gələ özü yoxlamalıdır. Necə Stalin vaxtında, necə Mücəffər Baqirovun vaxtında belə başçı gəlib atvestin olmalıdı. Çağırıb icra hakimlərindən tələb etməliydi. Yox, ölkə başçısı qərar verir, amma ölkə başçısı tələb etməliydi. Elə bilmir. Demək, Qırdalanda yaşayıram 4 ildir. 4 ilin ərzində dövlət məmurları hər bir ölkədə ancaq yaxşı raport vermə öyrəşiblər. Onlardan soruşsan, deyərlər ki, hər şey əladır, hər şey mükəmməldir heç bir problemi yoxdu. Mən bir çox rayonlara gedəndə icra başçısı ilə söhbət elədim. Dedim, hansı problem var? Hər şey əla. Ola bilməz axı belə. Ya özü bilmir, ya da ki, bunları örtbasdır eləmək istəyir, ya da ki, bilmirəm hansı məqsədi güdür. Ona görə mənim kameralar qarşısında yeni təyin edilmiş icra başçılarına dediyim sözlər onlara verilən ən ciddi tapşırıqdı və onlar bu tapşırığı yerinə yetirməlidilər. O cümlədən vətəndaşlara münasibətdə erkəxanalığı yer olmamalıdır. Özlərini təkəbbürlü aparmamalıdılar. Vətəndaşlara yuxarıdan aşağı baxmamalıdılar. Vətəndaşlara xidmət etməlidilər. Vətəndaşları incitməməlidilər. Sahibkarlardan qanunsuz pul tələb etməməlidilər. Sağın salam olsun üzərinizə. Salamız ömrümə köməyən olsun. Necəsən, nə qalsan, nə ensə. Am necə olacağam? 2 ay evdə yatıram. Ayaqlarım bir ç gündə şəkilənə yol deyəm. Bütün yaralar açılıb, sümüyünə kimi yedidir. Demirəm ki, Əyyub peyğəmbərin yarasına, yarası məndən yüksəkdir, ona söz yox. Yəni bax, mən də bu günə qaldım. Bir az pozulmuşam, ağrı, belə qalmışam. Qışa günü yaxınlaşır, nə ola uşaqlar da deyir, qış gitsin. Bir az kömək edə biləcəm. Əslab şəkillər ayağımı indi yollayacam. Ayaqlarım yolda izim şəkillərini baxasın və nə qədər intətə. Əla irin qısa müvəffəqətləlik, evens ki gündəliklər bir dəyişir. İnanın sanki vaxta-vaxta dərmanlarla nə bilim öz qısa da olsa videoda məlumatlandıraq sizləri. Uzun ətraflı danışmaq olmaz video genişdə olanda paylaşımda keç faydandır. İnsanlar da yorulur bəzən uzun videolara baxanda. Baxın, bu alsay dağanın əlaqə nömrəsidir anket 33 070 367 8930 bu nömrəyə nə əlaqə saxlayıb alsaydağanın ziyarətinə də getmək olar, o daha gözəl olar. Əlinzən gələcən köməklik də edərsiz orada və yax da gələ bilməyən işi olan bu hesab nömrəyə köçürmə edə bilər. Hesab nömrəsi də 41 69 74 13 37 85 71 7104. Baxın, bir daha qeyd edirik. Bu hesab nömrəsidir. Kapital Bankın hesab nömrəsidir. MinOnline aparatına daxil olulsuz stendlər, marketlər də var, bir çox marketlər də var. Daxil olulsuz orada MinOnline aparatında Kapital Banka, Kapital Bankda hesab artırmaya bu kodu yığırsınız və pulu köçürürsüz. Bu kod bu hesab Zəhra saytının hesabıdır. Yəni bunu da bildirəcəksiz burada bir çox insanlara köməkliyi olunur. Yəni ehtiyacı olanlara köməkliyi olunur. Yəni istəyən bu hesaba da ata bilər və yaxud da ki Əlsayid ağanın şəxsi nömrəsini biz daha qeyd edəcəyik. Baxın, bu şəxsi nömrəsidir. Əlsayidağa zəng edib evinə gedib canlı-canlı görə bilə şəraitində görə bilər. Həqiqətən çox ehtiyacı idi Əlsayidağa bəli daha zəhra saytında hesab nömrəsini qeyd edə biləcəksizə istəyəm bu hesaba da ödəniş edə bilər. Allah sizdən razı olsun.